Demək, ikinci suala baxalım. Demoqrafik siyasəti təbii artımı yüksəldilməsi istiqamətində aparan ölkələr. Demoqrafik siyasət əhalinin azalması və yaxud da artması ilə bağlı. Ümumilikdə əhali ilə bağlı aparılan hər hansı bir tədbirlər demoqrafik siyasət adlanır. Burada təbii artımı yüksəldilməsi. Sizə ipucu verim, belə yadınızda saxlayın. Əsasən inkişaf etmiş ölkələr, bir də xristian dininə sitayiş edən ölkələrdə əhali azalır. Azaldığı üçün artım istiqamətində siyasət aparılır. Bir də deyirəm, əsasən yazıram. İstisnalar var. İnkişaf etmiş ölkələr, xristian dininə sitayiş edən ölkələrdə əhali azalır. Nəticədə nə olacaq? Artım aparılacaq. Yəni artımın yüksəldilməsi üçün siyasət aparılacaq. Gəlin baxalım, indi cavabda da bu dediyimi təsdiq edəcək. İndoneziya müsəlman ölkəsidir. Hindistanda yəni İslam dini var, digər dinlər də mövcuddur. Banqladeş. Bu ölkələri çıxsaz, yerdə qalan ölkələri rahatlıqla tapa bilərsiniz. Yəni bu yerdə qalan ölkələr inkişaf etmiş ölkələr və yaxud da xristian dininə sitayiş edən ölkələrdir. 1, 2, 5. Cavab olur A bəndə.